Ağsu'da tənha yaşlı qadının həyatı təhlükədədir. 2019-cu ildə Ağsu şəhərində baş vermiş zəlzələ nəticəsində yaşadığı mənzili yararsız vəziyyətə düşüb. Prezidentə və vitse prezidentə müraciət edən Lətifova Əfruz Eldar qızı bildirir ki, Ağsu rayon icra hakimiyyətinə, Fövqəladə Hallar Nazirliyinə zəlzələ olan tarixdən çoxsaylı müraciətlər etməsinə baxmayaraq hələ də problemi öz həllini tapmayıb. Evinin qəzalı vəziyyətdə olduğunu deyən Əfruz xanımın müraciətini Media TV təqdim edir, karşı tərəfi dinləməyə hazırıq. Mən 1951-ci il təvəllüdlü Lətifova Əfruz Eldar qızı, Ağsu şəhər sakini, sizə məlum edirəm ki, 2019-cu ilin fevral ayında baş vermiş zəlzələ nəticəsində evin təhlükə altındadır. Böyük çatlar əmələ gəlmişdir. Mən burada qorxa-qorxa həyəcanlı həyat sürürəm. Dəfələrlə icra hakimiyyətinə, Fövqəladə Hallar Nazirliyinə məlumat verməyimə baxmayaraq mənə heç bir cavab verilməyib. Sizdən ümidim sizədir, İlham Əliyev cənabları, Mehriban Əliyeva xanım. Mən bir ana kimi imdadsız, tənha bir ana kimi sizdən artıq dərəcədə xahiş edirəm, mənə köməklik edəsiniz. Evimin yenidən bərpa olunması üçün, təmir olunması üçün. Ümidim sizədir. Artıq dərəcədə görünür göz qabağındadır. Dediklərim göz qabağındadır.